Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Nağara dərsləri dərs nömrə 2-yə xoş gəldiniz. Düzgün ifa tərzi ilə tanış olacaq bugün. Açıqlama qismində yazılı halda məlumatlar da yer alacaq. Bütün məlumatları bizə təqdim etdiyi üçün Təhmasib Hüseynoğlu Məmmədova təşəkkürümüzü bildiririk. Gəlin ilk slaydımızdan başlayaq. İlk slaydımızda nədir? Düzgün oturmaq qaydası. Düzgün oturmaq qaydası deyikdə nə nəzərdə tuturuq? Nağara hansı ayağımızın üzərindədirsə, o ayağımız nisbətən irəlidə, digər ayağımız ona simmetrik olaraq geridə olmalıdır. Nağara bu diz hissəsinin bitdiyi, diz hissəsinin başladığı nahiyədə bu şəkildə yerləşməlidir. Eləcə də digər əliniz onunla paralel simmetrik eyni qaydada yerləşərsə də uyğun olar. Digər əliniz qolunuz nağaranın üzərində belə yerləşsə daha doğru olar. Qamətiniz tam şah, oturduğunuz oturacağa söykənməyərək onun ucunda əyləşməyiniz isə məsləhət görülür. Bu düzgün oturmaq qaydasıdır. Keçək növbəti slaydımıza. Nağaranın düzgün tutulma qaydası haqqında burada məlumat verəcəyik. Nağaranın düzgün tutulması qaydasında ayaqlara diqqət yetirməyin. Burada ayaqlar yanlış qoyulub. Ayaqlar digər slaydda dediyimiz kimi nağara olan ayaq nisbətən qabağa, digərsə geridə olmalıdır. Burada əsas önəmli faktor bu çəmbərin bu hissəsində yerləşməsidir. Çəmbər bu hissəsində yerləşməlidir və üzü belə istiqamətdə olmalıdır. Nağara bu gördüyünüz görüntü nağaranın əsl tutulma qaydasıdır. Digər görüntülər isə nağaranın tutulma qaydaları isə yanlışdır. Yəni qayda qanunla nağara belə saxlanılmalıdır. Nağara saxlama zamanı dediyim kimi yenə də oturacaqda oturarkən oturacağın uc hissəsində əyləşmək və qaməti şah saxlamaq, nağaranın üstə yatmamaq əsas amillərdən biridir. Eləcə də düzgün tutma qaydası dedikdə digər slaytda qabırğaya sökmə problemindən danışacağıq. Qabırğa sökmə problemi nədir? Bəzən çəmbəri daha çox qabırğaya sökülürlər. Bu zaman qabırğada və iç orqanlarda bir çox xəsarətdə problemlər yarana bilər. Yəni buna diqqət eləmək lazımdır. Çəmbəri mümkün qədər qabırğaya sökməmək lazımdır. Dirsək vasitəsilə nağaranı idarə etməyi öyrənmək lazımdır. Keçək növbəti slaydımıza. Nağaranın dirsək vasitəsilə idarəsi. Dirsək vasitəsilə idarəsi dedikdə ümumiyyətlə nağaranın diametrini bildikdən sonra uzunluğunu da dirsəyinizə uyğun olaraq, qolunuza uyğun olaraq müəyyən etməlisiniz. Dirsəyiniz nağaranın çəmbər hissəsinə söykənməli və eləcə sizin ifanıza mane törətməməlidir. Diqqət eləyin nağara alarkən nağaranın uzunluğuna. Digər slayt desə nağaranın yuxarı əl zərbələri haqqında danışacağıq. Nağaranın yuxarı əl zərbələri dedikdə elə bu slaytda gördüyünüz kimi bu nahiyə çəmbərə söykənməlidir. Burada qolun gücünə yol vermək olmaz. Mütləq biləkdən əl işlətmək lazımdır. Qolu qaldırmaq, salmaq, dirsəklə oynatmaq ehtiyac deyil. Zərbələr zamanı bu hissə çəmbərə birləşməlidir belə deyək. Zərbələr isə açıq və qapalı əllərlə vurulur, orta qıraq şapalaqlar halında. Keçək digər slaydımıza. Digər slaydımızda orta qıraq şapalaqlar sağ əldə göstərici. Sağ əldə vurulan orta qıraq şapalaqlar əsas faktorlardan biridir. Hər iki zərbə gördüyünüz kimi əlin yumşaq hissəsi ilə, baxın qırmızıdan çəkirəm. Əlin yumşaq hissəsi ilə vurulmalıdır. Baxın bu hissələrlə vurulmalıdır orta və qıraq şapalaqlar. Gəlin bu bir əldə daha konkret göstərim. Yumşaq hissə dedikdə baxın bu hissə nəzərdə tutulur. Bu əlin yumşaq hissəsidir. Qırmızı ilə qeyd etdiyim qıraq şapalaqlar, orta şapalaqlar bu belə vurulmalıdır. Amma bəzən daha da buradan götürülür zərbələr. Amma burada bu xətti görürsüz, əlin xəttini. Bəzən burada partlamalar və daha çox problemlər yarada bilir deyənə məsləhət görünən qırmızı ilə qeyd olunduğu kimi qıraq şapalaqların vurulmasıdır. Məsləhət görülməyən isə, doğru olmayan isə yaşılla qeyd eləyim, əlin bu nahiyəsi ilə qıraq şapalaqların vurulmasıdır. Tam doğru olmayan bir metoddur. Barmaqlarda çıxıqlara, sınıqlara, xırdaqların problemlərinə və digər problemlərə yol aça bilər qıraq şapalağın vurulması zamanı və yaxud da bəzən digər daşından göstərim buradan vurulur qıraq şapalaqlar. Yəni çox səhv. Qırmızı və yaxud da göy doğru olandır. Qırmızı tam doğru, göy isə arzu olunan ifa tərzi kimi qeyd olunur. İstənilən zərbə zamanı biləyin rolu xüsusi qeyd olunmalıdır. Yəni şapalaqlar orta qıraq şapalaq zamanı istər yuxarı əldə, istər aşağı əldə mütləq biləyin istifadəsi ön plana çəkilməlidir, nəinki qolun. Keçək növbəti slaydımıza. Növbəti slaydımızda aşağı və yuxarı əl tutmaları haqqında danışırıq. Əl tutmaları 1-ci sinifin 2-ci semestrindən artıq başlayırlar. Müəllimlər tələbələrə, şagirdlərə öyrətməyə bu zaman nə qeyd etmək lazımdır? Çırpmalar zamanı yuxarı əlin hər bir barmağın çırpmaları ifa olunmalıdır. Ən azı aşağı əlin. Aşağı əldə gördüyünüz kimi baş barmaq çəmbərə söykənmələr oradan dəstək almalı. İşarət barmağı orta barmağın üzərindən çəmbərin belə deyək ən yaxın zil nöqtəsinə vurulmalıdır və buradan zil səs, çırpma səsi əldə edilməlidir. Yuxarı əlsə bildiyimiz standart çırpmalarla çəmbərin yuxarı hissəsinə zil nahiyələrinə vurularaq tüm barmaqlarla məşq olunmalıdır, səs çıxarılmalıdır. Eləcə də bu barmaqlar sürətləndikcə əldə fuaşlaqlar yaranacaq və beləliklə çırpma inkişafı irəliləyəcək. Belə diqqətiniz üçün təşəkkür edirəm. Əlaqə vasitələrini qeyd edirəm. Şəkildə görürsüz. İstər YouTube, istər WhatsApp, istər Gmail vasitəsilə bizimlə əlaqə saxlaya bilərsiniz. Uğurlarınız bol olsun. Növbəti dərs proseslərində görüşmək ümidi ilə.